Milli Məclisin deputatı, Avropa İttifaqı Azərbaycan Parlament Əməkdaşlıq Komitəsinin həmsədri Cavanşir Feyziyev Paşinyanın Moskvaya səfərə hazırlaşmasına və Rusiya prezidenti ilə görüşmək istəyinə münasibət bildirib. Stat, Ermənistanda növbədən kənar parlament seçkilərinin vaxtı təyin olunub və belə mühüm hadisə ərəfəsində Ermənistan başnazirinin Moskvaya səfər etməsi başa düşüləndi. Hazırda Ermənistan siyasi mühitində getdikcə radikallaşan siyasi mübarizə bütün iddiaçıları, o cümlədən Paşinyanı gözlənilən seçkilər ərəfəsində Moskvanın dəstəyini almağa sövq edir. İndiyədək güya müxalifətin vahid blokunda Birləşmiş Siyasi Partiyalarda artıq hər bir ayrı-ayrılıqda ölkədən kənarda özlərinə siyasi dəstək axtarmaqla məşğuldur. Rusiya prezidenti ilə görüş baş tutarsa, ehtimal etmək olar ki, seçki problemləri ilə yanaşı 10 noyabr tarixli birgə bəyanatın müddəalarının yerinə yetirilməsi də əsas müzakirə mövzusu olacaq. Bu məsələ ilə bağlı Rusiyanın mövqeyi bizə məlumdur və bəyanatda nəzərdə tutulan bütün tədbirlər tam şəkildə həyata keçirilməlidir. Əslində, Rusiya üçün Ermənistanda kimin hakimiyyətə gəlməsi elə də önəmli deyil. İstənilən halda Ermənistan Rusiyadan tam asılıdır və Ermənistandakı istənilən siyasi hakimiyyət Rusiyanın bu bölgədəki siyasətinə xidmət etməyə məcbur olacaq. Hazırda Ermənistan cəmiyyətində keçirilən rəy sorğuları Paşinyan tərəfdarlarının daha çox olduğunu göstərir. Ona görə də hadisələrin qanuna uyğun istiqamətdə cərəyan edəcəyi təqdirdə Paşinyanın və onu dəstəkləyə biləcək digər siyasi qüvvələrin koalisiya şəklində hakimiyyətə sahib olacağını gözləmək olar. Statın sonu.